Kənd Təsərrüfatı Nazirliyi bölgələrdə vahid sahədə vahid əkin layihəsini həyata keçirməyə başlayıb. Layihənin məqsədi vahid massivdə yerləşən torpaq sahələrində Vahid bitkinin becərilməsini təşviq etməkdir. Kiçik torpaq sahiblərinin yanaşı ərazilərdə vahid bitki becərməyə qərar verməsi onların xərclərini azaltmaqla daha çox qazanc götürməsinə imkan verəcək. Yeni layihə barədə müzakirələrimizi studiyamızın qonağı, Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyevlə davam etdirəcəyik. Hoş gəlmisiz Mirzə müəllim. Hər vaxtınız xeyir olsun, xoş gördük. Mirzə müəllim, yeni layihə barədə bir balaca daha ətraflı məlumat verməyinizi xahiş edirik və bu layihənin başqa hansı üstünlükləri olacaq? Buyurun. Və bildiyiniz kimi Azərbaycan da daha keçmişdən insanlar arasında kənd təsərrəfatında kollektiv şəkildə işləməyə, yəni hələ Sovet dövründən kolxoz deyilən bir mədəniyyətlər vardı, kolxozlar, sovxozlar harda ki insanlar bir yerdə çalışırdılar. Sonra müstəqillik ill illərimizdə artıq torpaq islahatları getdi. Bu torpaqlar fermerlər, vətəndaşların özlərinə paylandı. Daha sonra digər ölçülərdə olduğu kimi yeni bir mövsum irəli çıxdı. Hı -hı. Bu da ə, kooperativlər idi, kooperativləşmə idi. Yəni insanlar ə, birləşirdilər bir yerə, bir yerdə və çalışırdılar ki, ə, bir yerdə çalışaraq xərclərini minimuma endirsinlər, daha uyğun idarəçilik tətbiq etsinlər və yaxud hər hansı bir ixtisaslı kadrlar, mütəxəssislər tələb olunursa, bunu bir yerdə dəvət etsinlər və bu kimi işlər getsin. Amma bütün ə, bunlarla ə, yanaşı ə digər bir məsələdə önə çıxırdı ki, insanlar ə, sanki öz torpaqlarını yenidən kolxoza qaytarırlar kimi bir ə, qorxu insanların daxilində var idi. Ona görə də Ə, həmin ə, birləşmələr Azərbaycanda bir o qədər də effekt vermədi, o cümlədən də digər bir çox ə, ölkələrdə. Lakin problemin digər tərəfi var. Yəni insanlara torpaqlar paylanan zaman təbii ki, bizim ə, ölkəmizin ərazisi və o cümlədən də digər ə, ən inkişaf etmiş Avropa ölkələrində götürsək, ərazilər bir o qədər də geniş deyil, yəni istədiyimiz qədər dəç fermerlərimizə ərazilər böləy və ərazilər təbii ki, məhduddur və ona görə də bir çox dünya ölkələrində də ə, torpaq konsolidasiyaları layihələri həyata keçirilir. Yəni əgər bir vətəndaşa 1 hektarlıq ərazi vermək lazım idisə torpaq islahatları zamanı bunu tə, tə, belə deyək, eyni bir istiqamətdən vermək mümkün deyildi. Çünki torpağın mənbətti istiqaməti var, suya əl çatanlığı var və səbəb ona görə ona bir neçə torpaq hissələri verdilər. Və təbii ki, bu da torpaqlarda çoxsaylı Ə, məsələn yolların çəkilməsi üçün olan itkilər var və yaxud fermer biraz bu hissədə işləməlidir, biraz digər sahəsində, sonra o biri sahəsində və ona görə də dünyada yeni bir ə, trend deyə bunun adına formalaşdı ki, torpaqların konsolidasiyası məsələsi. Yəni insanlar birləşsinlər və torpaq sahələrini birləşdirsinlər. Eyni istiqamətdə ə, mən bunlar nəyə görə sadalayıram indi sonda deyəcəm. Eyni istiqamətdə isə digər problem var idi. Yəni əgər ə, hər hansı fermerlər təbii ki, bugünkü kənd təsərrüfatının böyük problemlərindən biri bütün dünyada zərərvericilərin olmasıdır. Müxtəlif ə, bunlar təsərrüfatlara ziyan vururlar. Ə, bir fermerin imkanı var və yaxud bu pambıq əkir, buna zərərvericiyə qarşı mübarizə aparır. Digər yanındakı taxılçı buna bu mübarizə metodu lazım deyil və yaxud aparmaq istəmir və bir növ o mübarizə tədbirlərində effekti itir. Yəni mən elədim, qonşum eləmədi, eyni problem yaranacaq. Mm -hmm. Və bütün bunları bizim üçün təbii ki, vacib suallardır. Necə eləyək ki, insanlar daha böyük sahələrdə birləşsinlər, torpaqları konsolidasiyası olsun, zərərvericilərə qarşı mübarizəni bir yerdə aparsınlar və s. və ələxirə və ona görə də yeni bir innovativ layihə ideyası önə çıxdı. Bu da vahid sahədə vahid əkin idi. Yəni fermerlər öz aralarında birləşərək müəyyən torpaq sahələrində, öz aralarında birləşərək Torpağı kimə keçirmək və sərələ kimi məsələlər yoxdur. Özləri qərar verirlər ki, mən bu il bu sahəmdə, məsələn, 20 fermer birləşibdi, hərəsinin yarım hektar ərazisi var. O nektarlıq bir ərazidə birləşirik və deyirik, biz bu il burada pambıq əkirik və növbətçi illərini düşünürük. Çünki bilirsiz, növbəli əkin çox vacib məsələdir. Növbətçi il qərar verir ki, biz burada qarğıdalı əcəcəyik, ondan sonra taxıl əcəcəyik və sərə və axırda sonra yenidən mən 5-ci ilimdə gəlirəm pambıq əkirəm. Və bu təşəbbüslə biz başladıq bir neçə rayonda fermerlərlə danışlar keçirməyə və təbii ki, ilkin olaraq biz başlamışdıq Ağcabədi və Bərdə rayonlarından pilot ərazi kimi ki, görək bunun effekti nə olacaq və çox qısa müddət ərzində bu təşəbbüse digər rayonlarımız da qoşuldu və onların adlarını hallandırmaq istərdim. Gəlləb adrayonu, Beləsuvar rayonu Şəmkir, Tovuz, Saatlı və Sabirabad bir rayonları. Ümumilikdə biz artıq 8 rayonda bu təşəbbüsü Aha. baxmayaraq ki, qısa bir müddətdə başlamışıq bu layihəni, artıq 8 rayonumuz bu ətrafda fermerlərimiz birləşməyə başladılar və biz ə, hektar baxımından görürük ki, qısa bir müddət ərzində artıq 1000 hektara yaxın bir ərazidə fermerlərimiz, yəni Hı. bu 8 rayon üzrə, təbii ki, bu biz üçün çox xırdadır bir rəqəmdir, Hı. amma təşəbbüsün özünün genişlənməsi fermerlərimiz tərəfindən alqışlandı və bugünkü gün bizdə 500-ə qədər fermerdə bu sahələrdə birləşmələr var. Yəni bu rəqəmlər də sizə fermerlərin nə qədər ərazilərinin kiçik olması anlamını göstərir. Bu bir neçə istiqamətdən fermerlərimizə dəstək verəcək bu işlər. Birincisi fermerlərin xərci azalacaq. Yəni onların 1 hektara və yaxud nə qədər əkin sahələri varsa ona çəkdikləri xərc aşağı düşəcək. İkinci məsələ ondan ibarətdir ki, fermerlərimiz bilirsiniz, bu günkü incə təsərrüfatının əkin sahələrinin ən böyük problemlərindən biri suvarma su işləridir. Vahid sahədə olduğundan əkin sahələri, onlarda məsələn mənə bu gün taxılçılığa su lazım deyil, amma pambıqçıya su lazımdır Hı -hı. kimi problemləri aradan qaldırmış olur və yaxud kanal bir dəfə dolursa artıq həm o sahə təsərrüfat daxili kanallardan söhbət gedir, suvarıla bilər və s. E, suvarma sahəsində fermerlərə köməkliyə edir istər aqrotexniki qulluq vaxtı olsun, kənd təsərrüfatı texnikaları ilə bilirsiniz torpağı ilə işləmək lazımdır, işlər görmək lazımdır. İstər aqrotexniki qulluq baxımından, kənd təsərrüfatı texnikalarının bir dəfə gətirilməsi, bircə istifadə olunması və s.ə baxımından fermerlərə köməkleyir. Biçin vaxtı fermerə köməkleyir. Eyni zamanda da bazara çıxış zamanı. Yəni nə vaxt ki fermerimiz məhsulunu satmaq istəyir, təsəvvür eləyin nə qədər fərq yaranacaq. Biri var, mən 20 sotluq bir hissədə məhsul istehsal eləmişəm, onu bazara çıxarmaq istəyirəm. Biri var, biz artıq birləşmişik, bizim 10 hektar torpağımız var və məhsul artıq bu toptan alıcılar üçün də, böyük digər istehlakçılar üçün də bu fermerlərlən işləmək çox maraqlı olacaq və onlar çalışacaqlar ki, gəlib həmən o insanlarla işləsinlər. Yəni ə xərcləri azaldır fermerlərimiz üçün onların müxtəlif resurslara çıxışını təminləşdirir vahid sahədə vahidəkin layihəsi eyni zamanda da onların bazara çıxışına dəstək verir ə, və bu mən düşünürəm ki bu günkü ölkəmizdə bəlkə də ilk dəfə tətbiq olunan və gələcəkdə bir çox ölkələrdə tətbiq olunacaq çox innovativ bir layihədir hansı ki bu ə, keçmişdə qalmış kolxozların ondan sonra yaranmış Ə, kooperativlərin və ə, növbəti bir nəsildir. Yeni innovasiyasıdır, gələcəyidir. Mirzəməhəmməd Vahid sahədə vahid əkin. Ə, bax bu layihə çərçivəsində əkiləcək bitkiyə kim qərar verir? Yəni nazirlik qərar verir, yoxsa fermerlər özləri qərar verir? Ümumiyyətlə fermerlər bunlar sahibkarlardır. Belə ə, hamımız üçün bu sir deyil və ə, dövlətin hər hansı bir sahibkar əvəzinə məncə qərar verməsi ümumiyyətlə düzgün olmazdı çünki sahibkarlar müstəqil qərar verməyi sevən insanlardılar. Məhz onlar ona görə sahibkar kimi çalışırlar və ə, bu qərarı da təbii ki, kənd təsərrüfat nazirliyi vermir və yaxud nazirlik hər hansı qurumu vermir. Fermerlər özləri bir yerə yığışaraq, məsələn, ə, hər bir rayonda istər tutsaqcı Bərdə rayonunda olsun. Biz orada olan fermerlərə baxdığımızda da bunu gördük. Məsələn, bir fermer pambıq əkirdi, o birisi şəkər çuğunduru əkir yanında və s. və ələxirə biri kələm əkir. Onlar yığıldılar və bir yerdən bizim onlara təşviq edə bilərik. Yəni Hı -hı. dəstək verə bilərik ki, baxın, siz pambıq əksəsəz, sizin bu qədər xərciniz, bu qədə gəliriniz var. Qarğıdalı əksəsəz bu qədər xərciniz, bu qədə gəliriniz var və təbii ki, yekun nəticədə qərar verən fermerləridir və ə, düzü fermerlərlə müzakirə zamanında biz gördük ki, bu qərarların verilməsi bir o qədər də ağır olmadı fermerlər üçün. Yəni onlar vahid şəkildə, çünki fermerin də istədiyi çox sadədir. Minimum xərc, maksimum gəlir. Bütün sahibkarda olduğu kimi, bütün sahələrdə olduğu kimi və onlar da bunun ə, effektivliyini görən kimi, yəni xərclərinə qənaətinin yaranacağını görən kimi, daha ə, bazara çıxışlarının güclənəcəyini görən kimi, baxan kimi dərhal təbii ki, bu təşəbbüse qoşulmaq istədilər. Belə başa düşürəm ki, Mirzəməmli fermerlər öz torpaqlarını birləşdirirlər bu layihə çərçivəsində. Və bu fermerlər üçün çətin olmadı ki, və yaxud əkiləcək bitkiyə bitki barədə ortaq qərarə gəlmək fermerlər üçün çətin olmadı. Torpaqlarını birləşdirmək məsələsinə gəldikdə, yəni onlar vahid əçinə qərar verirlər ki, biz bunu bir yerdə edirik. Xeyr, mən düşünürəm tam tərsində. Yəni fermerlər artıq bunun səmərəsini görürlər. Ən azından təsərrüfat arası yolları belə artıq şumlaya bilərlər və ya göt hər hansı təsəvvür eləyin fermer ə, bəzi hallarda olur ki, onun şəxsi traktoru yoxdur. Təbii ki, o balaca bir sahə üçün traktor almağın da əhəmiyyəti yoxdur. Onlar onu icarəyə götürürlər. Və hər hansı bir sifariş eləyəndə siz təsəvvür eləyin, o traktorlara zəng edir, 20 sahə, 20 sot sahəni, 0.1 belə balaca bir sahəni şumla. O traktorlar bəzən bunları ən axırıncı növbədə kimi xidmət göstərirlər, daha çox sərfəlidir ki, böyük sahəyə getsinlər. Biri də var ki, zəng eləyəndə artıq deyəcək, "Gəl 20 hektar, 100 hektar, 500 hektar ərazini şumla." Və təbii ki, artıq bu baxımdan əl çatanlıq onlar üçün artacaq və ə, yenə deyirəm, nə qədər böyük iş həcmi olursa, piro qədər xərclərimiz də minimuma endirilir və o baxımdan da fermerlər bu istiqamətə belə deyə müsbət qarşıladılar və getdilər. Təbii ki, bu indi biz bu günkü yazlıq əkinlərdən danışırıq, amma gələcəkdə bu təbii ki, payızlıq əkinlər istiqamətində də artıq biz işlərimizi başlamışıq indidən ki növbəti illərə planlasınlar, həmçinin digər istiqamətlərdə və düşünürük ki, yəni digər rayonlar demək istərdim təkcə bu 8 rayon da yox. Düşünürük ki, gələcəkdə bu innovativ layihə ölkənin Ə, müxtəlif ə, rayonlarında çox geniş vəsait alacaq və ə, bu iş çox geniş yayılacaq. Neçə ilə təxminən Mirzəməhəmməd bütün ölkəni əhatə eləyəcək bulara? Biz düşünürük ki, vahid sahədə vahid əkin layihəsini ümumiyyətlə ə, növbəti əkin ili üçün, yəni payızlıq əkinləri üçün ölkənin bütün rayonlarına ə, təbliğatını apararaq bütün rayonlarda bu işdən Hı -hı çalışanlar kimi istifadə eləsinlər. Yəni ən azından tətbiqatımız bütün rayonlarda aparacaq, amma təşəbbüsə qoşulma səviyyəsi nə qədər olacaq? Təbii, çalışaraq ki, bütün respublikada olsun və biz reallığa da baxdıqda görürük ki, biz 2 rayonda başlamaq istədik. Ağcaqəbədi və Bərdə rayonlarında çox qısa zaman ərzində bura 6 rayon daha qoşuldu. Yəni ümidvaram ki, bu təşəbbüsü tətbiq eləməyimiz ə faizliq əçinlərdə demək olar ki, ölkənin bütün ərazisində kənd təsərrəfatına məşğul olan rayonlar bu təşəbbüse qoşulacaqlar. Əhə. E, Mirza mə'əllim, işğaldan azad olunmuş ərazilərlə bağlı növbəti sualımızı verək sizə. E, bilirik ki, kənd təsərrəfatı üçün əlverişli e, torpaq sahələri var, işğaldan azad olunmuş ərazilərimizdə. Orda vəziyyət necədir? Kənd təsərrəfatı e, Nazirliyi hansı yeniliklər e, tətbiq eləmək planlaşdırır? E, i̇şğaldan azad olunmuş ərazilərdə də bildiyiniz kimi e, artıq e, əçinlər başlamışdı. Hələ ötən ildən payızda əkinlər başladı, dərhal müharibədən sonra. İndi yazlıq əkinlər istiqamətində işlər görülməkdədir. Eyni zamanda çoxillik əkmələr istiqamətində, bağçılıq istiqamətində işlər görülür. Təbii ki, burada da vacib bir neçə elementlər var. Ən birincisi odur ki, sahələrin minalardan və partlamamış silah sursatlardan təmizlənməsi ki, insanlarımız təhlükəsiz şəkildə orada işləyə bilsinlər, fəaliyyət göstərə bilsinlər. Təbii ki, hal-hazırda qeyd etdiyim kimi müəyyən bir hissədən 7000 hektardan bir qədər artıq bir hissədə payızlıq əkinlər aparılmışdı bu il ərzində. Hal-hazırda yazılıq əkinlər istiqamətində də işlər görülür. Hədəfimiz böyükdür. Yəni düşünürük ki bu rəqəmi biz 20000 hektarın üstünə qaldıra bilək. Yazlıq əkinlər üçün yenə qeyd edirəm, əsas sahələrin təmizlənməsindən asıldı bilirsiz. Düşmənlərimiz orada çoxsaylı minalar quraşdırıb var illər ərzində. 30 ilə yaxın müddətləri olub bu işi görmək üçün. Bu təbii ki, təəssüf doğuran bir haldır. Eyni zamanda torpaqların deqradasiyə uğraması, müxtəlif vaxtı keçmiş ə, gübrələrdən istifadə edərək torpaqları demək olar kənd təsərrüfatı üçün yararsız bir hala gətirməkləri təbii ki, çoxsaylı işlər tələb eləyir. Ə, həmçinin də ə, bu sahələrdə hal-hazırda indi təbiətdə bir qədər ayılsın və aqrokimyavi işlər görüləcək. Yəni torpağın tərkibi nədir, ordan hansı işlər görmək lazımdır, bunları edə biləcək. Həmin ərazidə fitosanitar vəziyyət araşdırılmalıdır. Yəni biz görərdə hansı bitki xəstəlikləri var və s. Eyni zamanda da ə, təbii ki, ərazi bilirsiz, böyük otlaq sahələri var həmin ərazilərimizdə o həmen o heyvandarlıq üçün yollar tədricən təmizlənməlidir ki, otlaqlarımızdan heyvandarlarımız istifadə eləsinlər. Amma bunun çünündə həmen ərazidə həm ə, vəhşi heyvanlar arasında, həm də oradan götürülmüş heyvanlarda, ə, yerdə qalmış heyvan qalıqlarına və s. Ə, episodik vəziyyəti araşdırmaq üçün müvafiq araşdırmalar aparılır, analizlər götürülür və ilkin müşahidəmiz də odur ki, təbii ki, heyvan xəstəliklərinə qarşı düşmənlər tərəfindən hər hansı bir ə, vaksinasiya tədbirləri və yaxud digər sağlamlaşdırıcı tədbirlər görülməmişdi. Mirsə mənim qeyd elədim ki, 7000 hektar ərazi artıq əkilib. Ə, ə, əsasən hansı bitkilərə üstünlük verilib? Bizdə bildiyiniz kimi bu il Məsələn Cəbrayıl bilirik ki, üzümçülüyün vətənidir. Bəl, biz mənim. payızlıq əkinlərdən danışırdım 7000 hektar dedikdə və ə, təbii ki, bilirsiniz müharibə naya bayranın 10-nda bitdi və ondan sonra əraziləri hazırlamaq, nisbətən minadan təmizləmək 7000 min hektar çox böyük bir ərazidir. Hı hı. Ona görə də orada əkilən hal-hazırda arpa və buğda mümkün oldu. Amma yazdıq əkinlər üçün müxtəlif növbətçilərin əkilməsi nəzərdə tutulur. Tütün olsun, şəkər çuğunduru olsun, qarğıdalı olsun və s. və sairə. Bağçılıq istiqamətinə gəldikdə isə həmin ərazilərdə üzümçülük çox düzgün gedəlir. Orada böyük ənənəsi Hı -hı. olub. Təəssüf ki, bizim üzüm bağlarımızın bir çoxu düşmələr tərəfindən məhv olub, tamam yararsız hala salınıb. Nar bağları həmin istiqamətdə, sonra digər meyvə bağlarının salınması məsələsi gündəmdə durur. Məsələn, xurma bağlarının inkişafı olunması həmin istiqamətdə. Amma təbii ki, o sahə üçün çox belə deyək, geniş inkişaf eləmiş bir sahə həmişə üzümçülük ənənəsi olub əgən çox istiqamətdədən inşallah keçmişimizə qayıdıb və çox uğurlu bir işlər qura biləcəyik. Təşəkkür edənizdə mənim. Çox sağ olun. Çox sağ olun. Qonağımız Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev idi. Biz kənd təsərrüfatı nazirliyi bölgələrdə həyata keçirməyə başladığı yeni vahid sahədə vahid əkin layihəsindən və onun üstünlüklərindən danışırdıq. Görşənədək.